Türkiyədə sərnişin avtobusu ilə yük maşınının toqquşması nəticəsində 2 nəfər ölüb, 4-ü ağır olmaqla 30 nəfər yaralanıb. RTV Hürriyet.com istinadən xəbər verir ki, qəza səhər saatlarında Bitlis-Van avtomobil yolunun Kuskonkran tuneli yaxınlığında baş verib. Dövlət nömrə nişanı və sürücülərinin adları məlum olmayan yük maşını ilə sərnişin avtobusu üz-üzə toqquşub. Qəzanı görənlərin 112 təcili zəng mərkəzinə bildirməsindən sonra hadisə yerinə çoxlu sayda sağlamlıq, jandarma və xilasetmə qrupları sövq edilib. Qəzada bir avtobus sürücüsü olmaqla 2 nəfər ölüb, 4-ü ağır olmaqla 30 nəfər yaralanıb. Yaralılar hadisə yerində ilk tibbi yardım göstərildikdən sonra Bitlis və Tatman xəstəxanalarına sövq edilərək qəza ilə bağlı araşdırma başladılıb.